O adamlar ki, xub, sigar çəkildə bu unvanı ümumdətərin amili. Bəli, əsas amil, 90%. Əsas amil, bəli. Ağciyər xərçənginə. Bunların məmulən öz sürmələri olar. Əxlaq gələrsin ələrində. Əgər bir zaman gördülər ki, bu öz sürmənin şəkli dəyişildi. Adət eləmişdilər, bunu elə mürətdəb öz sürərdilər. Bəli, bəli. Məxsus bir öz sürmələri olar sigar çəkənlərin. Əgər bu vəz, bu bir xısıltı da gələr. Bu səs də bəli mümkündür gələr. Vəli əgər gördülər ki, bu nəhvi öz sürmək dəyişildi. Forması dəyişir. Formu dəyişildi. Səsi, forması. Gəl fikir eləyələr ki, onda mümkündür. Bir şeylər var. Bir ittifak düşübdür. Nələrsə baş verir. Ağciyərlərində. Bir budur. İkinci budur, vəxti xərçəngi çiçikdir. Bəli. Bəd o heç günə əlaməti. Yoxdur. Yoxdur, heç zət. Böyüdükcən ki, bu gəlir bu hava yollarına açılır. Mümkün de əxlatlarında qan görsənə. Ona görə o siqara adamlardakı əxlatlarında qan görüşdə hətmən gəlir müraciə eləyərlər həkimə və özlərini görsədərlər. Lazım olsa əyis götürülsün, iskən götürülsün ki, baxılsın bilələrinə ki, əvvəlin əlamət mümkündür bu ola. Getdikcən ki, bu xərçəng böyüyür. Mümkündür bulan öz sürmə bu xıltılar çox olacaqdan bətər xunrizliklər, qan gələsin ələrindən. Və xərçəng böyüdükcən yavaş-yavaş iştahdan düşərlər, yenməzlə, arıqlarla. Çəki azalır. Arıqlarla. Və ondan öyrənə mümkündür bir iddə bir ayrı bu hormonlar ki, dər həqiqət bu xərçəngdən tərəşüq olur. Mümkündür o əlamətlər başlayar. Barmaqlarının uclağa yetkələ. Qışlarının bu aşağılarında, sümüklərində ağrı tapıla. Ya yani xərçəngəyə gəldi, açıldı bu digər orqanlara. Bu nə deyirlər bu? Döş qəfəsi. Bu sümüklərə yetişdi, bəli, bəli. Onda bətər ağrı tapılarsa. Qabırqalara. Qabırqalara. Əgər təhacüm edə qabırqalara, hətta bətər ağrıları bulan olar. Mümkündür su yığışası nələrində. Bəli. Bu fəzai cəmbi deyirlər bu. Bəli, bəli. Bir pərdə var orada. Ağciyərlə bəli bu döş qəfəsəsinin arasında. Qəfəsənin arasında bir pərdə olar. Oranın arasında su yığışa. Su yığışdı az olsa mümkündür heç əlaməti olmayan. Bəli, çoxaldıqca nəfəsləri təngə düşə. Bəd ondan öyrənə bu xərçəngəyə ehyanən bu sinədən çıxdı oyan bir yana məsələn. Digər orqanlara gitdi. Rişatdı beynə. Rişatlı sümüyə, beynə rişatlı mümkündür əlaməti səkdi ola, ya baş arıza tapıla. Ya qol, qıçı artıq tutsa, o lap o irəliləmiş vəziyyətlərdir. Sümüklər azadə tutsa mümkündür ağrı verə, bel ağrısı, sinəni ağrısı. Və ona görə əvvəl əsası bu, bunlardır. Bəli o tovsiyyə ki, vardı, o adamlar ki, məxsusən sigara 30 çəkildi. İldən çox sigar çəkiblər. Sinnilər də 50 yaşdan yuxarıdır. Bunlar gəl, hərdən gələlər. Həkim görə olmalı. Həkimə və indi xaricdə mod olubdur bunlardan CT skan edirlər. CT skan müntaha əki verirlər, dəstiqahla əndazi azdır. İldən ilə də bundan baxırlar ki, eləyə bilsin o sərətani ya xərçəngi o kiçik vəxtdə ki, əməl ola bilər. Bəli, təşxis versinlər və əməlinə çıxarsınlar. Bəli, xub, bu xəşli bir işdir. Məxsus dəstiqahlar işləyir. Müəyyən cihazlar lazım. Bəli, və xərc istəyir və fəqət o adamlardan ötürdü ki, 30 ildən çox siqar çəkiblər və sinirlər də 50 yaşdan nə mənədir? Yuxarıdır. Çoxdur, yəni o zamanı siqar çəkməklə o əndazədir ki, bunları yetiribdir o mərhəliyi xərçəngə. Onlar da gəlir, bu iskirin, qərbal gəri elirlər də həqiqət, iskirin elirlər. Feylən bu var deyə ərz olsun, bəli, xub, xəşli bir məsələdir. Bəli, bunların hamısından yaxşısı budur ki, xub, vəxti biz görürük ki, bir dənə, məsələn, sigar çəkmək bir belə nuxuşluq, xəstəlik yaradır. Təhlükə yaradır. Ən vaxtsan bunlar. Behtərin budur ki, BMOG yavaş-yavaş azaldıq və özümüz qoyaq kənara. Ya yanən o yerlərdəki imkanat vardı. Gədə o klinikaya tərki sigar vardı, ərz olsun. Müraciə eləyək ora.
ərz olsun, köməklik eləsin, nə ki, özümüzü bu məsələdən kənara çəkək, qurtaraq. Bəs əsas amillərdən birisi odur. Doktor, sonra belə bir sual mənim nəzərimə gəldi. Təsəvvür edək, bir xəstə elə gəlir ki, o xərçəngin o ilkin mərhələləridir və siz diaqnoz qoyursunuz, bunda xərçəng var. Onda ilk müalicə nə şəkildə olur? Mən qabaqda bir tozih verdim biləcə, mütəəssifanə əlarəq mi bir belə pişrəftdilər ya tozələr ki, elmidə olubdi, təşxisdə olubdi. İbilin ərzində 1% ta 2% eləyə biliblə, xərçəngin, sərətanın ölümün azalsın. Azalsın. Ona görə o mərizlər ki, o çox qabaq getmiş vəziyyətdə gəlirlər. Və çox ümidvarlıq yoxdur, yoxdur. Tamam o işlər ki, vardı, cəmbai təskinidir. Məsələn, suyu uşub sinəsində, suyu çəksinlə ki, nəfəs açılsın. Ya ehyanın, məsələn, xərçəng riş atıb dinə məğzinə, radioterapi versin də məğzinə ki, əlayım azalsın. Və sümüklərini zanı. Bu, bizi daha ruhayı, şimi dərmanı da ki, vardı, mütəəssifanə. Əsərlər, məsələn, kürativ dəyərli, yəni, əlacı yoxdur. Bəli, bəli. Eləyə bilər, fəqət bir müddət öldürür.